Hər vaxtınız xeyir. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin yaradılmasından qısa zaman keçməsinə baxmayaraq, mərkəzin qarşısında böyük hədəflər var. Onlardan biri də aqrar sahədə elektron sistemin tətbiqi ilə bağlı idi. Artıq zaman ötdü və elektron sistem tətbiq olundu, bunun təqdimatı da keçirildi. Qonağımız Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Nail İsmailovdur. Xoş gördük, Nail müəllim. Xoş gördük. Nail müəllim, gəlin əvvəlcə ondan başlayaq ki, elektron sistem özündə nəyi ifa edir və kənd təsərrüfatı layihəsinin əsas mahiyyəti, elektron kənd təsərrüfatı layihəsindən söhbət gedir, nədən ibarətdir? Deməli, elektron kənd təsərrüfatı informasiya sistemi kənd təsərrüfatı nazirliyinin əsas fəaliyyət prinsiplərinin özündə cəmləşdirən bir sistemdir. Yəni, fermerlərə yaxınlıq, şəffaf və səmərəli idarə etmənin təşkili və innovativ innovasiyaların tətbiqini özündə ehtiva edən bir sistemdir ki, yəni bu sistem bütün kənd təsərrüfatı biznes proseslərini özündə cəmləyən bir sistem olacaqdır ki, yəni həmin bu sistem vasitəsilə bütün məhsul zəncirini, təsərrüfat zəncirini özündə cəmləyəcəkdir. Bu sistem ilkin olaraq vətəndaşlara təqdim olunacaq ilkin sistemdir ki, həmin bu sistem vasitəsilə vətəndaşlar oradan qeydiyyatdan keçə bilər və öz məlumatlarını daxil edib izləyə bilərlər. Yəni, əsas məqsədi vətəndaşlara daha yaxın olmaq, vətəndaşların o xidmətlərin göstərilməsində onlara yardım göstərməkdir. Həmçinin özlərinin belə təsərrüfatların qurulmasına yardım göstərməkdir. Vətəndaşlar deyərkən, əsasən bu fermerlərə əhatə edir, fermerləri nəzərdə tuturuq. Bəli. Və fermerlərin sayı nə qədərdir, nə qədər fermerin məlumat bazası elektron sistemdə hal-hazırda yer alıb? Hal-hazırda elektron sistemdə 400 minə qədər fermerin qeydiyyatı mövcuddur ki, bunlar da əsasən subsidiyalı fermerlərdən ibarətdir. Yəni, biz əslində hədəfimiz bu sistem vasitəsilə daha çox fermerlərə çatmaq və onların məlumatlarını sistemdə toplamaqdır. Yəni, 400 minlik subsidiyalı fermerlərin məlumatları mövcuddur. Amma lakin bu ölkə daxilində digər fermerlər də mövcuddur ki, yəni onların da qeydiyyatını hal-hazırda bu sistem vasitəsilə həyata keçiriləcəkdir. Fermerlər hansı qaydada həmin sistemə, elektron kabinetə daxil olurlar? Bu prosedur qaydasını xahiş edirəm, izah edin. Sistem giriş qaydası çox sadədir. Yəni, sistem vahid elektron hökumət quruculuğu prinsipləri əsasında qurulubdur və elektron hökumət inkişaf mərkəzi ilə birlikdə qurulur və buna əsasən də giriş elektron hökumətin single sign-on prinsipi əsasındadır. Yəni, fərdi identifikasiya nömrəsi və telefon nömrəsi ilə qeydiyyat həyata keçirilir. Bundan sonra hər bir vətəndaş üçün ona şəxsi kabinet formalaşdırılır. Həmçinin qeydiyyat asan imza, həmçinin elektron imza vasitəsilə də həyata keçirilə bilir. Yəni, bu qeydiyyatdan keçdikdən sonra artıq şəxs üçün elektron kabinet formalaşır və həmin elektron kabinet üzərindən vətəndaş öz məlumatlarını sistemə daxil eləyə bilər. Məlumat deyərkən, fermer hansı məlumatları yerləşdirir orada? İlkin olaraq sistemdə əsasən təsərrüfat məlumatlarından söhbət gedir ki, torpaq məlumatlarını daxil eləyir, fermerin təsərrüfatı hansı rayonda yerləşir, hansı ərazilərdədir və həmin ərazilərdə hansı məhsulları əkir. Yəni, sistem əslində əmlak komitəsinin əmlak rejestri ilə inteqrasiya olunmuşdur. Əgər məlumatlar əmlak rejestrində mövcuddursa, həmin məlumatlar birbaşa sistemə otuzdurulur və həmin məlumatlar üzərində vətəndaşlar öz xidmətlərini, öz məlumatlarını formalaşdırırlar bu sistem üzərində. Yəni, fermerlərə konkret hansı köməkliyi göstərəcək elektron kənd təsərrüfatı informasiya sistemi, elektron platforma? Hesab eləmək olar bunu? Bəli, elektron platformadır. Yəni, artıq vətəndaş hər hansı bir yerə, fermer hər hansı bir xidmət almaq üçün getməyə ehtiyac qalmayacaqdır. Vətəndaş öz xidmətini birbaşa sistem üzərindən müraciət edərək alacaq. Bu, o demək deyil ki, vətəndaşlar, operator, belə deyək ki, kənd təsərrüfatı nazirliyi tam kənarda qalır və yaxud da ki, onun əməkdaşları. Sadəcə olaraq, məlumatlar sistem üzərindən qəbul ediləcək və sistem üzərindən baxılacaq və operativ olaraq vətəndaşa həmin prosesin statusu bildiriləcəkdir və nəticədə vətəndaşa elektron sistem üzərindən xidmətin nəticəsi təqdim olunacaqdır. Elektron kənd təsərrüfatı informasiya sistemi ilkin olaraq hansı rayonlarda tətbiq olunacaq? Pilot layihə olaraq, ilkin olaraq Şəki və Quba rayonlarında planlaşdırılır, həyata keçirilməsi və növbəti həftədən həyata başlanılacaqdır bu proses. Yəni, orada fermerlərlə görüş, yerli
belə deyək də, əməkdaşlarla görüş təşkil olunacaqdır ki, yəni onlardan sistemin mahiyyəti və onların faydaları haqqında və sistemdən necə istifadə eləmək olar, yararlanmaq olar, bunun haqqında məlumatlar veriləcək. Və həmçinin bununla paralel olaraq istifadə təlimatları da təqdim olunacaqdır ki, hər bir vətəndaş istənilən yerdən həmin sistemə daxil ola bilsin. Yeni sistem innovativ yeniliklərin kənd təsərrüfatına tətbiqinə nə qədər təsir göstərəcək? İnnovativ yeniliklərin tətbiqi, yəni sistem üzərindən artıq məlumatların qəbul olunması vətəndaşlara, yəni hər hansı bir vaxt itkisi, əlavə məsrəf sərf etmədən sistemdən istifadə edilməsi, həmçinin məlumatların geoməlumatlar formasında vətəndaşlardan toplanılması vasitəsilə biz artıq böyük bir data əldə etmiş olacaq ki, həmin əldə olunmuş datalar əsasında analizlər aparılacaqdır və həmin analizlər əsasında vətəndaşlara belə deyək də, informasiya xidməti, yardım xidmətləri də göstərmək imkanımız olacaqdır ki, vətəndaşları istiqamətləndirə biləcəyik. Həmçinin belə deyək də, idarəetməmiz daha rahatlaşdıracaqdır, yəni bu sistem vasitəsilə. Kənd təsərrüfatı üçün yəni böyük faydaları olacaq. Həmçinin də vətəndaşların belə deyək də, dövlət qulluqçusu və vətəndaş arasında olan fiziki təması minimuma endirəcəkdir. Bəs aqrar sektorun digər dövlət qurumları ilə əlaqəli şəkildə inkişafında hansı köməkliyi olacaq? Aqrar sektor, biz sistemi digər qurumlarla, digər sahələrlə də inteqrasiya eləmək vasitəsilə həmin məlumatların birbaşa həmin sistemlər üzərindən sistemə götürülməsi, həmçinin formalaşdırılmış məlumatların digər sistemlərə, məsəl üçün, belə deyək, qida təhlükəsizliyi ola bilər, vergilər nazirliyi ola bilər, əmlak komitəsi ola bilər. Yəni, bunlarla da inteqrasiyanı təmin edəcək ki, məlumatlar qarşılıqlı sistemlər arasında ötürüləcəkdir. Söhbətimizin əvvəlində dediniz ki, ölkə üzrə 400 min fermerin məlumat bazası toplanıb. Bu, son hədd deyil, yəqin, son rəqəm deyil. Bundan sonra da say artımı gözlənir. 400 min fermer hal-hazırda bizdə subsidiya alan fermerlərin sayıdır. Yəni, bunun bu sayın artması da, artması gözlənir çox güman ki. Çünki elə fermerlər var ki, bu sistem vasitəsilə artıq sadə formada, rahat şəkildə sistemə müraciət edib, yəni öz subsidiya haqlarından istifadə eləmək imkanları əldə edəcəklər. Yəni, artımı gözlənilir, bəli, sistemdə artımı gözlənilir. Bəs elektron sistemin tətbiqi nə vaxtdan başlanacaq? Elektron sistemin tətbiqi artıq başlanılıbdır. İlkin versiyası başlanılıbdır. Tam olaraq nə vaxtdan başlanacaq? Tam olaraq sistemi planlaşdırdığımız kimi ilkin versiyada buraxılır. Bundan sonra hər bir addımda, addım-addım biz sistemə yeniliklər əlavə eləyəcək, xidmətlər əlavə olunacaqdır. İlkin olaraq qeydiyyatdır, torpaqların qeydiyyatıdır, şikayətlər və təcili xidmət üçün müraciət funksionallıqları təmin olunubdur. Lakin bundan sonra artıq subsidiyanın, gübrə subsidiyasının alınması, fermer kartının üçün müraciət və onun əldə olunması, bundan sonra subsidiyaların alınması və toxumun alınması və digər funksionallıqlarda hissə-hissə dövr-bədövr sistemə əlavə olunacaqdır. Bunun haqqında da vətəndaşlara, fermerlərimizə məlumat veriləcəkdir. Yəni, bu sistem təkcə fermerləri yox, həmçinin kənd təsərrüfatı prosesində iştirak edən digər iştirakçılar da özündə əhatə eləyir. Belə ki, gübrə satışı üçün, bunun üçün satıcılar da sistemdə qeydiyyatdan keçməlidir, öz məlumatlarını sistemə daxil etməlidirlər. Eyni ilə toxum satıcıları və digər iştirakçılar da bu sistemdə belə deyək də, qeydiyyatdan keçməlidirlər. Yəni, vahid bir platforma olacaq kənd təsərrüfatı zəncirində iştirak edən bütün iştirakçılar hamısı bu sistemdən yararlana biləcəklər. Gələcək hədəflərinizdən biri də bəndlər sadaladınız. Onların arasında fermerlərə veriləcək kartlar da diqqətimi çəkdi. Hı. O fermerlərə veriləcək kartlar fermerlərə hansı üstünlüyü verəcək və nə vaxtdan təxminən nəzərdə tutulur ki, kartlar verilsin? Fermer kartlarının artıq verilişinə başlanılıb da sadəcə olaraq biz artıq bu sistem, fermer kartı verilişinin müraciətlərini elektron sistem üzərinə həyata keçirdəcəyik və həmçinin məlumatlarını izləmə imkanı yaradacaq. Fermer kartı vətəndaşa belə deyək də, öz məhsullarının satışında və yaxud da ki, hər hansı bir gübrə və yaxud da ki, subsidiya alışında kömək göstərir. Yəni, birbaşa məbləğlər həmin sistemə, həmin karta oturulacaqdır və o kartdan istifadə edərək həmin məbləğdən istifadə edə biləcəkdir hər bir fermer. Bir sözlə, belə sadə edilirsə, fermer kartı həm də fermerin
yaşıl kartıdır. Bəli, bəli, bəli. Elektron kənd təsərrüfatı sisteminin tətbiqi maraqlıdır. Bu aqrar tədqiqatlar mərkəzi yaranandı. Mən öncə də dedim hədəflərdən biri idi. Digər hədəflər nədir? Aqrar sahədə başqa hansı yeniliklər eləmək olar? Söhbət elektron sistemdən və informativ sistemdən, innovativ yeniliklərdən gedir. Bizdə yeniliklər hal-hazırda, belə deyək də, startaplar da həmçinin nəzərdən keçirilir. Ola bilər ki, innovativ yenilik müasir texnologiyaların, IoT həllərin tətbiqi həmçinin nəzərdə tutulubdur ki, ilkin olaraq, belə deyək, arı, smart arı deyilən bir layihə həyata keçirildi, yəni prototipi hazırlandı ki, yəni vətəndaş, hər bir arı ailəsinin, belə deyək, onun qutusuna müəyyən sensorlar quraşdırılır və həmin məlumatlar, qutuda baş verən proseslər haqqında operativ məlumatlar həmin arı yiyəsinə çatdırılır və bunun kimi stansiyalar ola bilsin ki, nəzərdə tutulur ki, quraşdırılsın və həmin stansiyalar nəticəsində torpağın vəziyyəti və ərazidə həmin əhatə, stansiyanın əhatə etdiyi ərazilərdə baş verən proseslər haqqında operativ məlumatlar ötürülsün. Yəni, bu özü də birbaşa big datanın yaradılmasına zəmin yaradacaqdır ki, yəni big data da müasir dövrün trendlərindəndir ki, yəni bu müasir dövrdə məlumat əsasında qərar vermə və proseslərin qurulması həyata keçirilir. Yəni bu həm proseslərin optimallaşdırılması, keyfiyyətin artırılması, səmərəliliyin yüksəldilməsinə kömək göstərəcəkdir. Bu tip yanaşmalar. Naim müəllim, fermerlər üçün bu bir yenilikdir, elektron sistemin tətbiqi və təbii ki, hər hansı bir yenilik baş verəndə orada fermerlərin bir maarifləndirici istiqamətində işi də aparılmalıdır. Bu istiqamətdə hansı işlər aparılır? Bu istiqamətdə ilkin olaraq biz sistem mətbuatdan istifadə eləyəcəyik. Televiziyalarda, belə deyək də, həmin sistemin videorolikləri nümayiş olunacaq, istifadə qaydaları təqdim olunacaq, həmçinin yerlərdə görüşlər həyata keçiriləcəkdir. İnternet resurslarından vətəndaşlara təlimatlar təqdim olunacaqdır, broşurlar hazırlanacaqdır və vətəndaşlara təqdim ediləcəkdir. Yəni, hal-hazırda ilkin olaraq bunlar nəzərdə tutulur. Həmçinin tədbiqin özündə də sistemdən necə istifadə etmək olar deyə bir təlimat yerləşdiriləcəkdir ki, vətəndaşa, fermerə bu konkret istiqamət göstərəcəkdir sistemdən istifadə ilə bağlı. Pilot layihələriniz hələlik 2 rayon seçildi pilot layihə üçün və bu 2 rayonda artıq işlərə start verilib, yoxsa hələ digər istiqamətdə işlərdir? Sistemin təqdimatı dünən həyata keçirildi. Növbəti həftədən artıq pilot layihənin həyata keçirilməsinə başlanılacaqdır. Yəni, yerlərə gediləcəkdir, kəndlərdə belə deyək, ərazilərin qeydiyyatı, fermerlərin birbaşa, fermerlər birbaşa işlər həyata keçiriləcəkdir ki, birbaşa bizim fermerlərə çıxışımız olsun, həmçinin ola bilər ki, sistemdə hər hansı bir təkmilləşmə və yaxud da ki, sistemin daha da belə deyək, fermerlərə uyğunluğu təmin olunsun bunun vasitəsilə. Yəni, pilot olaraq ilkin bu nəzərdə tutulur ki, vətəndaşlardan həm feedback alaq, yəni geri dönüş görə sisteminin istifadəsində bağlı hər hansı bir belə deyək də, yeniliklər tətbiq edə bilərikmi, həmçinin rahatlığını təmin etmək üçün müəyyən təkliflər alınacaqdır. Yəni, bu nə qədər zaman aparacaq? Yəni, biz planlaşdırdığımıza görə bir aydan çox vaxt almamalıdır. Yəni, pilot layihə o demək deyil ki, biz ancaq bu iki rayonda tətbiqi həyata keçir. Tətbiq bütün respublika üzrə keçərlidir. Yəni, istənilən fermer sistemə daxil olub, öz məlumatlarını həmin sistemdən yararlanıb istifadə edə bilər. Yəni, öz məlumatlarını sistemə daxil edə bilərlər. Amma hələlik seçim 2 rayon üzərində qurulub və bundan sonra da Azərbaycanın bütün rayonlarını əhatə eləyəcək, yəqin ki, nəticə effektiv olsun. Bu yaxınlarda Prezident İlham Əliyev Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunun açılışını etdi və orada həmçinin də kartof və tərəvəz toxumlarının istehsalına bağlı bir bölmə də oldu, orada baş çəkildi və həmin təqdimatda mən sizi də gördüm, siz də iştirak edirdiniz və ölkə başçısına məlumatlar verirdiniz. Ümumiyyətlə, bu istiqamətdə hansı işlər görülür? Yəni, ilk yenilik oldu ki, diqqətimizi də cəlb edən oldu ki, Azərbaycan bundan sonra müxtəlif tərəvəz toxumları olan tələbatı yerli istehsal hesabına ödəyəcək. Yəni, ilk dəfə olar, bu Azərbaycan üçün bir ilkdir. Bu istiqamətdə hansı işlər görülür? Bildiyimə görə təkcə kartof toxumlarına söhbət getmir, başqa tərəvəz bitkilərindən də söhbət gedir.
Qurulmuş belə deyək də müasir tərəvəz toxumçuluq bu kompleksidir. Yəni həmin kompleks vasitəsilə biz həmçinin yeni sortların bazarın tələbatına uyğun yeni sortların araşdırılması, onların genişləndirilməsi və çoxaldılması proseslərini həyata keçirdəcəkdir. Yəni əsasən tərəvəz, bostan və kartof toxumları üzrə ixtisaslaşmışdır ki, yəni bu kompleksdə müasir tələblərə cavab verən qurğularla təmin edilmişdir. Həmin qurğular vasitəsilə ölkələyə daxil ithal olunan toxumların azaldılmasını, yəni ölkədə istehsal olunacaq toxumlar vasitəsilə ithal olunan toxumların azaldılmasını təmin edəcəkdir. Misal üçün göstərə bilərik ki, yəni hal-hazırda ölkə daxilində 180-200 min ton tona yaxın kartof toxumunu ithal edilir. Yəni növbəti 3 il ərzində, yəni bu ithalın 15%-ə qədər azaldılması planlaşdırılır ki, bu da böyük bir rəqəmdir. Yəni bu sistem həmçinin toxum istehsalçılarına dəstək məqsədi ilə daşıyır ki, yəni onlara təlimlərlə və yaxud da ki, yeni sortların verilməsi ilə yardım göstəriləcəkdir. Yəni hal-hazırda bu istiqamətdə də işlər aparılır. Yəni müasir laboratoriyalar quraşdırılmışdır ki, həmin laboratoriyalarda yeni sortların da, yəni bizim tələblərə uyğun sortların da analiz olunması və geniş istifadəyə çıxarılması üzərində işlər aparılır. Təbii ki, toxumların bu ithalını azaldır. Yəqin ki, gələcəkdə Azərbaycandan da toxum ixracına bir şərait yaradacaq. Təkan verəcəkdir, belə deyək də. Yəni bu hal-hazırda bizdə toxum istehsalçılarının stimullaşdırılmasına da yönəlmiş bir siyasətdir, addımdır. Bəli. Yəni bu vətəndaşlara həmçinin biz toxum istehsalçılarına yardım göstərərək əgər mümkün olacaqsa, yəni bu ixracı da stimullaşdıra bilər. İxrac hal-hazırda, yəni ixracı belə deyək də, bizə əsasən qonşu ölkələrə ixrac planlaşdırıla bilər ki, yəni həmin ölkələr bizə daha yaxın və daha belə deyək də, uyğun olduğuna görə əsasən qonşu ölkələrdən söhbət gedir. Yəni bu istiqamətdə işlər aparılır. Kənd Təsərrüfatı Nazirliyinin informasiyalaşdırılması, bütün proseslərin onlayn sistemə keçirilməsi üçün hansı işlər görülür? Yəni elektron kənd təsərrüfatı sistemi əslində bu belə deyək də, vətəndaşlara çıxan bir bölümdür. Əslində arxada digər proseslər də, proseslərin elektronlaşması da həyata keçirilir. Bunun üçün təlimlərin, məsəl üçün daxili ERP sistemlərin də elektronlaşması hal-hazırda aparılır. Demək olar ki, yəni o demək deyil ki, biz vətəndaşlara olan hissələrdə təkcə elektronlaş, həmçinin daxildə olan proseslərimizin də elektronlaşmasını həyata keçiririk. Yəni gələcək planlarda o var ki, yəni bütün proseslər sırf elektron sistemlər üzərindən həyata keçirilə izlənilə bilsin. Yəni formalaşdırılmış həmçinin məlumatlar vətəndaşlara təqdim ediləcəkdir ki, yəni onlar həmin məlumatlar əsasında öz gələcək planlarını qura bilsinlər. Yəni planlaşdırmaya yardım göstəriləcəkdir. Yəni vətəndaşlar sistemlərdən istifadə edərək elektron kənd təsərrüfatı informasiya sistemindən, yəni artıq məlumatlarını verdikcə biz həmin məlumatların analizi nəticəsində onlara informasiya, açıq datalar, open data deyilən məlumatları təqdim edə biləcəyik ki, onların qərar vermələrinə və gələcək biznes proseslərinin planlarını qurmağa yardım göstərəcəkdir. Yəni bunun üçün təkcə sistemin olması yox, həmçində vətəndaşların, fermerlərin, istifadəçilərin bu sistemdən geniş istifadəsi də tələb olunur ki, məlumat əsasında, analizlər əsasında biz vətəndaşlara məlumatları təqdim edə bilək ümumi. Fermerlərə subsidiyaların verilməsi də onlayn sisteminə tətbiq olunur, yoxsa bu hələ ki o mərhələyə gəlib çatmayıb? Hal-hazırda subsidiyaların verilməsi daxildə, nazirlik daxilində sistem tərkibində formalaşdırılıbdır. Yəni sistemlə məlumatlar toplanılır. Sadəcə olaraq bu sistem üzərindən biz artıq birbaşa vətəndaşın müraciətini özündən elektron formada qəbul edəcək. İndi yenə kimi vətəndaş gedir sənədləri toplayırdı. Yəni böyük bir sənədləri həmin gətirir, sənədləri bizdə Nazirliyin Dövlət Aqrar İnkişaf Mərkəzlərinin təqdim edirdi və həmin məlumatlar sistemə daxil edilirdi. Artıq bu prosesi biz aradan qaldırırıq. Bu vaxt itkisi. Bəli, vaxt itkisi olurdu. Artıq biz birbaşa vətəndaşın özündən məlumat alıb və sistemə məlumatları daxil edirik. Yəni həmin sistem vasitəsilə artıq məlumatlar
belə deyək də, birbaşa operatora çatdırılır və onun əsasında qərarlar qəbul edilir. Və fermerlərə cavab nə qədər vaxt aparır? Daxil edilmiş məlumatların dəqiqliyindən asılı olur. Yəni, o ondan asılıdır. Yəni, ən çox müəyyən müddət qoyulur hər bir subsidiyanın verilməsi üçün. Həmin müddət ərzində o sənədlərə baxılması təmin olunur və subsidiyanın verilməsi təmin ediləcək. Və fermerlərə də onlayn qaydada cavab verilir. Bəli, bəli, onlayn qaydada cavab veriləcəkdir və onlara verilmiş kart üzərindən məlumatlar vətəndaşlara verilmiş kart üzərindən öz subsidiyaları vətəndaşlara çatdırılacaqdır. Çox sağ olun, Nail müəllim. Yəni, mən danışıqdan da belə başa düşdüm ki, mövzu ətrafında bu kifayət qədər fermerlərin işini asanlaşdırmağa, həm də ki, fermer dövlət qulluqçusu, deyək ki, məmur təmasının azaldılmasına xidmət edən bir vasitədir. Təşəkkür edirəm. Buyurun. Çox sağ olun. Sağ olun. Xatırladım ki, studiyamızın qonağı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Nail İsmayılov idi. Biz onunla ötən gün elektron sistemin tətbiqi ilə bağlı müzakirələr aparırdıq. Sağ olun.